Aziz hemvetenler, bildiğiniz gibi dünen seher Ermeni silahlı birleşmelerinin türettikleri terör aktı nəticəsində 6 Azerbaycan vatandaşı, onlardan ikisi mülki şəxs, mina terrorunun qurbanı olmuşdu. Birinci dəfə deyil ki, bizə qarşı Ermənistan terror aktı törədir. İkinci Qarabağ müharibəsi başa çatandan sonra bugünə qədər 300-dən çox Azərbaycan vətəndaşı mina terrorunun qurbanı olmuşdur ya da ki, ağır yaralanmışdır. Dünənki terror aktı bu sıradan olan hadisə idi. Lakin sərhəd buraxılış məntəqəsi qurulmayana qədər İkinci Qarabağ müharibəsindən sonra Ermənistanla Azərbaycanın Qarabağ bölgəsinə qanunsuz olaraq minalar gətirilmiş və müxtəlif yerlərdə bastırılmışdır. Bir müddət bundan əvvəl Azərbaycan Silahlı Qüvvələri tərəfindən aşkarlanmış minalar Rusiya sülhməramlı kontingentinin və Rusiya-Türkiyə monitoring mərkəzinin nümayəndələrinə göstərilmiş və onlardan ciddi tədbir görülməsi ilə bağlı məsələ qaldırmışdır və tələb edilmişdir. Bu minalar Ermənistanda 2021-ci ildə istehsal olunmuş minalardır. Yəni, bir də onu göstərir ki, İkinci Qarabağ müharibəsindən sonra məqsəd yönlü şəkildə Azərbaycana qarşı terror aktlarını həyata keçirmək üçün bu minalar gətirilmişdir. Azərbaycan dərhal lazımı addımlar ataraq düşməni layiqincə cəzalandırmışdır. Lokal xarakterli antiterror tədbirlərinə başlanıldı və cəmi bir gün ərzində bütün qarşıda duran vəzifələr yerinə yetirilmişdir. Terrorçular cəzalandırıldı və bir daha Ermənistana göstərildi ki, onların istənilən təhribatına layiqli cavab veriləcəkdir. Dünən təxminən saat 13 radələrində antiterror tədbirlərinin başlanması və uğurla başa çatması nəticəsində Azərbaycan öz suverenliyini bərpa etmişdir. Qeyd etməliyəm ki, antiterror tədbirləri nəticəsində bizim hərbçilərimiz böyük qəhrəmanlıq, şücaət, peşəkarlıq göstərmişlər. Ağır relyef şəraitində düşmən tərəfindən uzun illər böyük mühəndislik işlərinin nəticəsində istehkamların mövcudluğu şəraitində düşmən mövqelərinin təpələrdə, əlverişli yerlərdə yerləşdirilməsinə baxmayaraq, bizim hərbçilərimiz bir daha, qeyd etdiyim kimi, qəhrəmanlıq və peşəkarlıq göstərmişlər və qısa müddət ərzində bütün istiqamətlər üzrə əhəmiyyətli dərəcədə hərbi uğurlar əldə etmişlər. Ermənistan dövlətinin Azərbaycan ərazisində qanunsuz yerləşdirilmiş və Ermənistan dövlətinin öhdəliyinə baxmayaraq bugünə qədər çıxarılmamış ordunun böyük hissəsi tamamilə məhv edilmişdir. Hərbi texnika məhv edilmişdir.
ve sıradan çıkarılmıştır. Əməliyyat başlamazdan əvvəl mənim tərəfimdən bütün hərbi birləşmələrimizə bir daha ciddi tapşırıq verilmişdir ki, aparılan antiterror tədbirləri nəticəsində Qarabağ bölgəsində yaşayan erməni əhalisi zərbə altına düşməməlidir və mülki əhali qorunmalıdır. Biz həm yüksək dəqiqliyə malik olan silahlardan istifadə edərək buna nail olduq. Eyni zamanda silahlı qüvvələrimizin peşəkarlığı nəticəsində mülki vətəndaşlar tamamilə özlərini sığortalanmış vəziyyətdə hiss etmişlər. Eyni zamanda göstəriş verilmişdi ki, mülki infrastruktura da heç bir zərbə dəyməməlidir, ancaq hərbi infrastruktur sıradan çıxarılmalıdır. Bir də demək istəyirəm ki, ordumuzun, bütün silahlı qüvvələrimizin peşəkarlığı, texniki imkanları bizə bax, bu vəzifəni şərəflə yerinə yetirməyə şərait yaratmışdır və bir daha Azərbaycan əskəri, zabiti həm yüksək peşəkarlıq, həm yüksək mənəvi keyfiyyətlər göstərmişdir. Aparılmış qısa müddətli, lokal xarakterli antiterror tədbirlərin nəticəsində bir daha qeyd etmək istəyirəm ki, düşmənin silah və texnikaların böyük hissəsi sıradan çıxarılmışdır. Onu da bildirməliyəm ki, Azərbaycan ərazisində qanunsuz olaraq 100-dən çox Ermənistan ordusuna məxsus tank və zirehli nəqliyyat vasitələri, zirehli texnika yerləşdirilmişdir. Radioelektron mübarizə vasitələri yerləşdirilmişdir. 200-dən çox top artilleriya qurğuları, hava hücumuna qarşı ən müasir qurğular yerləşdirilmişdir. 10 noyabr 2020-ci il üç tərəfli bəyannaməyə zidd olaraq Ermənistan 3 il ərzində öz silahlı qüvvələrini, canlı qüvvəsini və texnikanı bizim ərazimizdən çıxartmamışdır. Halbuki dəfələrlə həm Ermənistan rəhbərliyi ilə təmaslar əsnasında, eyni zamanda beynəlxalq tədbirlər zamanı yüksək kürsülərdən mən dəfələrlə bu məsələyə qayıdaraq Azərbaycan dövlətinin haqlı narazılığını ifadə etmişdir. 10 noyabr üçtərəfli bəyannamə əslində Ermənistan dövlətinin kapitulyasiya aktı idi və bu kapitulyasiya aktına görə Ermənistan bütün Azərbaycan ərazilərindən öz silahlı qüvvələrini çıxarmalı idi, ancaq bundan imtina edirdi. Əfsuslar olsun ki, antiterror tədbirləri zamanı şəhidlərimiz olub. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yaralı əskər zabitlərimiz olub. Allah onlara şəfa versin. Onlar vətən yolunda, haqq ədalət yolunda, Azərbaycanın suverenliyi yolunda öz canlarını fəda etmişlər. Onların əziz xatirəsi bizim qəlbimizdə əbədi yaşayacaqdır. Əməliyyatın uğurlu gedişatı təbii ki, Ermənistan dövlətini və onun himayəsi altında fəaliyyət göstərən qanunsuz xunta rejimini ciddi təşvişə salmışdır.
Əməliyyatdan bir qədər sonra bizə vasitəçilər tərəfindən müxtəlif qeyri-müəyyən siqnallar gəlməyə başlamışdır. Və bizim silahlı qüvvələrimizin uğurlu irəliləyişi nəticəsində bu siqnallar daha intensiv xarakter almışdır və bugün səhər beynəlxalq tərəfdaşlardan bizə verilən məlumat ondan ibarət idi ki, qanunsuz silahlı birləşmələr, Ermənistan ordusunun bu birləşmələri artıq bizim şərtlərimizi qəbul etməyə hazırdılar. Bizim şərtlərimizi isə dünən mənə zəng etmiş Amerika Birləşmiş Ştatları dövlət katibinə çatdırmışdı. Məndən soruşuldu ki, antiterror tədbirləri dayandırmaq üçün nə lazımdır? Mən dedim ki, bizim ərazimizdə qanunsuz məskunlaşmış Ermənistan ordusunun birləşmələri silahları yerə qoymalı, tərk silah olunmalı, bizim ərazimizdən tamamilə çıxarılmalıdır və eyni zamanda bütün silahları və texnikaları təhvil verməlidirlər. Ancaq o təqdirdə Azərbaycan antiterror tədbirlərini dayandıra bilər. Əks təqdirdə sona qədər gedəcək və düşmən bizim gücümüzü də, qətiyyətimizi də yaxşı bilir. Bugün səhər saatlarında artıq bizə bildirildi ki, bizim şərtlərimiz qəbul edilib. Üstəgəl, bir neçə ay ərzində bizim nümayəndələrimizlə görüşdən imtina edən Qarabağda yaşayan erməni icmasının nümayəndələri bizimlə dediyimiz yerdə, Yevlax şəhərində görüşməyə hazırdılar. Mənim cavabım belə oldu ki, Azərbaycan hər zaman olduğu kimi öz sözünə sadiqdir. Bunu dostlarımız da bilir, düşmənlərimiz də bilir. Bizim sözümüz imzamız qədər dəyərlidir və bizim şərtlərimiz qəbul olunursa, təbii ki, bizim tədbirlərimiz, hərbi tədbirlərimiz dayandırılacaq. Və bugün saat 13-də atəşkəs elan edildi. Əfsuslar olsun ki, qarşı tərəf atəşkəsə əməl etməyib, tam əməl etməyib və atəşkəs elan olunandan sonra da bizim mövqelərimiz atəş altına düşmüşdür. Buna baxmayaraq, prinsipə itibarilə bizim şərtlərimiz tam qəbul olundu və onu da bildirməliyəm, indi saat 7-yə 5 dəqiqə işləyir, artıq qanunsuz erməni silahlı birləşmələrinin mövqelərdən çıxarılma prosesi başlanmışdır. O cümlədən onlar bizim şərtimizi qəbul edərək silahların da təhvil verilməsinə başlamışdır. Sual olur, bu vəziyyətə gətirib çıxarmaq kimə xeyir gətirdi?
Axı ikinci Qarabağ müharibəsindən dərhal sonra biz haqlı narahatlığımızı ifadə edərək dəfələrlə Ermənistan rəhbərliyinə, onların xaricdəki havadarlarına və digər tərəflərə dəfələrlə müraciət edərək deyirdik ki, Ermənistan silahlı qüvvələrinin Azərbaycan ərazisində qalması qanunsuzdur və buna son qoyulmalıdır. Biz deyirdik ki, qanunsuz xunta rejimi öz əski parçasından artıq olmayan dırnaqarası bayraqlarını büküb, cibinə qoyub, çıxmalıdır bizim torpağımızdan. Bu bizim suveren hüququmuzdur. Qarabağ Azərbaycan ərazisidir, bunu bütün dünya tanıyır. O cümlədən Ermənistan rəhbərliyi artıq bunu başa düşüb. Əgər vaxtı ilə Qarabağ Ermənistandır və nöqtə deyirdisə, indi Qarabağ Azərbaycandır deyir. Və nəinki deyir, hətta bizim ərazimizin ölçülərini də dilə gətirməyi unutmur. Düzdür, öz xoşu ilə bunu etməyib. Dəmir yumruq hesabına bunu etməyə məcbur olub. Amma fakt göz qabağındadır. Ermənistan Qarabağı Azərbaycanın ayrılmaz hissəsi tanıyandan sonra Qarabağda 30 il at oynadan kriminal rejimin hansı statusu ola bilər? Hansı dövlət atributları ola bilər? Hansı seçkilər ola bilər? Bu ayın 9-unda bütün 2-ci Qarabağ müharibəsi başa çatandan sonra əldə edilmiş üç tərəfli şifahi razılaşmalara rəğmən Qarabağda saxta seçkilər keçirildi. Saxta prezident seçildi, dırnaqarası prezident. Və həmən bu şəxs dərhal bəyan etdi ki, onlar statusun dalınca qaçacaqlar. Baxın, yəqin ki, mənim sözlərim onların yadından çıxıb. İkinci Qarabağ müharibəsi başa çatanda, Ermənistan ağ bayraq qaldıranda, diz çökəndə, kapitulyasiya aktına imza atanda, mən demişdim ki, status cəhənnəmə getdi. Və bir müddət, müharibədən bir müddət status haqqında biz cəfəng ifadələri eşitmirdik. Amma görür ki, bu yavaş-yavaş, bu qorxu bunların canından çıxdıqca yenidən revanşist qüvvələr baş qaldırır. Ona görə bütün bu amillər bir də onu göstərir ki, qanunsuz kriminal xunta rejimi azğınlaşıb, xarınlaşıb və qudurub. Unudub ki, Azərbaycan ərazisində yaşayırlar bunlar. Ona görə bütün bizim addımlarımız legitimdir, hüquqidir, ədalətlidir və bütün addımlara görə biz həm məsuliyyət daşıyırıq, həm qürur hissi keçirik. Yenə də deyirəm, antiterror tədbirləri yüksək peşəkarlıqla, dəqiqliklə elə aparıldı ki, mülki əhali zərbə altına düşmədi, mülki infrastruktura zərər vurulmadı, ancaq düşmən mülkələri, onların silahları, texnikaları məhv edildi. İndi isə əminəm ki, bölgəmizdə yeni vəziyyətin yaranması labüddür. Çünki kriminal xunta rejimi təslim olandan sonra artıq bu gərginlik mənbəyi, bu zəhər yuvası artıq
tarihte kalır. Ve Qarabağda yaşayan ermeni əhalisi de nihayet rahat nefes alabilir. Ben bir de demek istedim, bunu ben demişim. Qarabağda yaşayan ermeni əhalisi bizim vatandaşlarımızdır. Sadece olarak ermeni milletçileri, müharibə cinayetkarları, Ermənistanın ve Qarabağın dırnaq arası rehberleri o insanları girov götürmüştü. Onların beyinlerini zehirlemişti. Azerbaycan hakkında, Azerbaycan halkı hakkında olmazın yalanlarını uydurup onların beyinlerine doldurmuştu. Onların beyinlerini zehirlemişti. Ben eminim ki Qarabağda yaşayan ermeni əhalisi tezliklə yaxşılığa doğru dönüşü görəcək. Çünkü bizim niyetimiz sülh, karşılıklı anlaşma, karşılıklı hürmet esasında birgə hayat qurmaqdır. Bizim ermeni xalqı ilə heç bir problemimiz yoxdur, ədavətimiz də yoxdur. Bütün haksızlıklara baxmayaraq, bütün kriminal Ermənistan rejimi tərəfindən törədilmiş cinayətlərə baxmayaraq, biz erməni xalqını bu cinayətlərdə heç vaxt günahlandırmamışıq. Xocalı soyqırımında, şəhərlərimizin, kəndlərimizin dağıdılmasında, qəbirlərin qazılmasında biz erməni xalqını günahlandırmamışıq. Biz kriminal rejimin ünsürlərini, başda duranlarını itham eləmişik və onları məsuliyyətə biz cəlb edirik və edəcəyik. Bəziləri artıq öz layiqli cəzasını alıblar, bəziləri də alacaqlar. Yevlax şəhərində mənim nümayəndəmlə Qarabağ icmasının nümayəndələrinin görüşü əsnasında biz öz baxışlarımızı gələcək birgə yaşayış baxışlarımızı onlara çatdıracağıq. Onların bütün hüquqları təmin ediləcək. Təhsil hüquqları, mədəniyyət hüquqları, din hüquqları, munisipal seçki hüquqları. Yani Azərbaycan azad cəmiyyətdir. Azərbaycan çox millətli, çox konfessiyalı dövlətdir. Bu bizim böyük sərvətimizdir. Azərbaycanda yaşayan hər bir xalqın nümayəndəsi bunu görür, bunu izah etməyə ehtiyac yoxdur. Bu bizim həyat tərzimizdir. Heç vaxt Azərbaycanda dini, milli zəmində ayrı seçkilik olmuyor və olmayacaq. Və ikinci Qarabağ müharibəsi bir də onu göstərdi. Bütün millətlərin nümayəndələri, bütün etnik qrupların, bütün konfessiyaların nümayəndələri bir yumruq kimi birləşdi. Azərbaycan uğrunda, ləyaqət uğrunda, vətən uğrunda. Buna görə bax, bu gözəl abhava, bu təbii bir məkandır. Və biz Qarabağda yaşayan erməni əhalisini buna dəvət edirik. Biz müxtəlif sosial proqramlar icra etməyə hazırıq. Biz bütün Qarabağı və Şərqi Zəngəzuru yenidən qururuq. Görün, nə qədər böyük işlər görülür. Cəmi 2 il ərzində. 2 il ərzində o bölgədə, bölgədə 30 il ərzində 1% də görülmür. Elektrik stansiyaları, körpülər, tunellər, su anbarları, yaşayış binaları, kəndlər, şəhərlər qurulur. Cəmi 2 il ərzində. Heç bir yardım almadan özümüz və mən demişdim ikinci Qarabağ müharibəsi başa çatanda biz Qarabağı və Şərqi Zəngəzuru cənnətə çevirəcəyik və çeviririk. Hər gələn insan onu görür. Eyni şəraiti biz Xankəndidə, Ağdərədə, Xocaməttdə, kətlərdə yaradacaq. Əskəranda yaradacaq. Bu bizim əlimizdədir. Ona görə bizim təklifimiz budur. Və bugün dönüş nöqtəsi
Hunta, kan soran zeliler artık tamamıyla ifşa olundu ve teslim olundu. Onlar ağ bayrağı kaldırdılar. Ve bugün Qarabağda yaşayan sade insanlar için yeni tarihi bir şans yaradıldı. O şansı elden vermesinler. Biz buna hazırız. Ve Azerbaycan halkı bilir, eminim ki Ermeni halkı da bilir ki benim sözüm sözdür. Biz bunu teklif ederiz. Ve ümit ederim ki bizim teklifimiz kabul edilecek. Çünkü bu mentiqe, tarihi adalete, beynalxalq hüquqa ve gelecek inkişafa esaslanan ve gelecek inkişafa hesablanan teklifdir. Ermənistan bu dövr ərzində bugün, dünən deyə bilərəm ki, gözlənilmədən siyasi səriştə göstərib və biz bunu qiymətləndiririk. Bunu önəmli amil kimi görürük və hesab edirəm ki, bugün və dünən baş vermiş hadisələr eyni zamanda Azərbaycanla Ermənistan arasında gedən sülh prosesinə də müsbət təsir göstərəcək. Mən ümid etmək istəyirəm ki, bizim attığımız addımlar və antiterror tədbirlərinin nəticələri imkan verəcək ki, nəhayət sülh danışıqları üçün olan Ermənistan tərəfindən qoyulan, verilən, təklif olunan, necə adlandırın, maniyə aradan qalxa bilər. Və bu, Cənubi Qafqazda yeni reallıq yaradacaq, sülh yaradacaq, uzun müddətli. Ki biz əmin olmalıyıq ki, qarşı tərəf revanşist fikirlərlə yaşamır. Və onlar da əmin olmalıdırlar ki, bizim onların torpağında gözümüz yoxdur. Biz onların ərazi bütövlüyünü tanıyırıq və bunu bən eləmişik. Və bütün ölkələrin ərazi bütövlüyünü tanıyırıq. Biz sadəcə olaraq tələb edirdik həm onlardan, həm onların arxasında duran və onlar üçün dar məqamda, onların yanında olmayan, uzaqda, Avropada yerləşən dırnaq arası erməni cəfakeşləri bilsinlər nə qədər uzaq dursalar bizim bölgəmizdən, o qədər də bölgə rahat nəfəs alacaq. Və biz bunu təklif edirik. Biz təklif edirik ki, Cənubi Qafqaz ölkələrinin gələcəyi sülhə, əmin-amanlığa, inkişafa söykənsin. Biz təklif edirik ki, bölgəmizdən uzaqda yerləşən, ancaq öz siyasi gündəliyi güdən və erməni xalqından bir alət kimi istifadə edən, onları istismar edən və dar gündə onları, necə deyərlər, satan qüvvələr, saxtakarlar, korrupsiyalaşmış siyasətçilər əl çəkəcəklər bizdən. Dünyanın o başında oturub bizə qarşı əsassız ittihamlar irəli sürənlər əl çəksinlər bizdən. Qoysunlar rahat nəfəs alsın Cənubi Qafqaz. Bu bölgə ki əsrlər boyu davalar, savaşlar, qanlı toquşmalar məkanı olmuşdur. Yetər artıq. Biz bunu tələb edirik. Və bir də demək istəyirəm, Ermənistan dövlətinin dünən və bugün sərgilədiyi mövqe ümidlər verir. Ümidlər verir ki, o gün uzaqda deyil ki, Azərbaycan və Ermənistan öz aralarında olan məsələləri tənzimləyəcək, sülh müqaviləsi imzalayacaq və Cənubi Qafqaz ölkələri üç tərəfli formatda
gelecek emektaşlık hakkında işlemeye başlayacaklar. Ancak bununla beraber onu da bildirmeliyim ki hiç vakit unutmasınlar. Bizse hor bakanlar, torpağımıza göz dikenler, uğurumuzu hezmede bilmeyenler hiç vakit unutmasınlar ki demir yumruk yerindedir ve her zaman yerinde olacak. Hiç kim bizimle diktat ve ultimatum diliyle danışabilmez. Bunu hiç kim unutmasın. Onu da unutmasın ki Karabağ Azerbaycan'dır.